Fevralın 9-da Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti işğaldan azad edilən ərazilərdə istifadəyə verilən yeni hərbi hissədə yaradılan şəraitə tanış olub. Bu barədə Unikala Müdafiə Nazirliyindən məlumat verilib. Məruzə olunub ki, hərbi hissədə bütün obyektlər müasir tələblərə uyğun, əsaslı təmir olunaraq lazım avadanlıq və intervallarla təmin edilib. Müdafiə Naziri hərbi hissənin şəxsi heyəti ilə də görüşüb. General Polkovnik Zakir Həsənov Azərbaycan ordusunun hərbi qulluqçularının, o cümlədən də hərbi hissənin şəxsi heyətinin vətən müharibəsində göstərdikləri şücaət və qəhrəmanlıqlarının dövlətimizin başçısı tərəfindən yüksək qiymətləndirildiyini vurğulayıb. Sonda isə Müdafiə Naziri hərbi qulluqçuların sosial məişət şəraitinin daha da yaxşılaşdırılması, eləcə də döyüş hazırlığının yüksək səviyyədə saxlanması ilə bağlı komandanlıq qarşısına müvafiq tapşırıqlar qoyub.